Gündəmin trendində xoş gördük. Bugünkü verilişimizdə Azərbaycan gənclərinin əldə etdiyi uğurlar, üzləşdiyi problemlər, bu və digər məsələləri müzakirə edəcəyik. Verilişimizin qonağı Azərbaycan Prezidenti yanında Gənclər Fondunun icraçı direktoru Fərhad Hacıyevdir. Fərhad müəllim, xoş gördük. Bugün Azərbaycan Prezidenti yanında Gənclər Fondunun yaranmasından 5 ili tamam olur. Ümumiyyətlə, bu ötən 5 il ərzində Gənclər Fondu nələrə nail olubdur? Ümumiyyətlə, sizin əsas nailiyyətləriniz nədən ibarət olubdur? Gənclər Fondu, bilirsiniz ki, Cənab Prezidentin şəxsi təşəbbüsü ilə yaranmış qurumdur. Yəni, gənclərlə görüş zamanı Cənab Prezident gənclərin təkliflərini dinləyərkən özü bir belə təşəbbüslə təşəbbüs irəlisirdi ki, dedi, gəlin bir Gənclər Fondu yaradaq və orada sizin bütün bu təşəbbüsləriniz həyata keçirilsin. 2011-ci ilin dekabrında yaranan Gənclər Fondu 2012-ci ilin iyununda artıq ictimaiyyətə ilk dəfə təqdim olundu və 2012-ci ilin demək olar ki, iyun ayından bugünə qədər 3300-ə yaxın layihə dəstəklənmişdir. Yəni, bu o deməkdir ki, təxminən günlərə bölsək, demək olar ki, hətta günə 2 layihə bu son illər ərzində gənclər tərəfindən icra olunmuşdur. Gənclər Fondunun dünyada fəaliyyət göstərən digər fondlardan fərqi ondan ibarətdir ki, biz təkcə qeyri-hökumət təşkilatları ilə deyil, hansı ictimai birliklərlə deyil, eyni zamanda fərd olaraq Azərbaycan gənc vətəndaşları ilə birbaşa işləmə imkanı əldə etmişik və bu gənclərə eyni zamanda şəxsi inkişaf üçün böyük bir imkan yaradılıb. Yəni, istənilən Azərbaycan vətəndaşı, düzdür, gənclər yaşı bizdə 14-29-dur, amma Gənclər Fondunda bu yaş 16-29-dur. Çünki orada müəyyən maliyyə məsələləri var, banka hesabı falan. Ona görə 16-29 yaş arası istənilən Azərbaycan vətəndaşı istədiyi ideyanı Gənclər Fondunun vasitəsi ilə, dəstəyi ilə, yəni Azərbaycan dövlətinin dəstəyi ilə həyata keçirə bilər. Ötən müddət ərzində, hələ mən 8-ci müsabiqəni demirəm, biz ümumiyyətlə 8 qrant müsabiqəsi həyata keçirmişik. Ötən müddət ərzində, yəni 7 qrant müsabiqəsi çərçivəsində biz 2 milyon 500 min insana bu və ya digər formada birbaşa və ya dolayısıyla formada kontaktımız olmuş, əməkdaşlıq eləmişik. Yəni, bu həm layihələrin iştirakçısı, eyni zamanda layihələrin təşkilatçısı, qaliblər. Yəni, 2 milyon yarım insan Gənclər Fondunun fəaliyyətindən məlumatlıdır, dövlətin bu dəstəyindən məlumatlıdır. Nəzərə alsaq ki, ölkə əhalisinin təxminən 3 milyon 200 mini gəncdir. Yəni, demək olar ki, biz o missiyanı yerinə yetirmişik. Yəni, mən demirəm ki, bu 2 milyon yarım insan hamısı layihəni, eləsi var, 2 dəfə iştirak edib, eləsi var. Təxminən belə götürsək, yəni, 2 milyon yarım insanın Gənclər Fondunun fəaliyyətindən məlumatı var və bilir ki, dövlətin belə bir siyasəti var, belə bir dəstəyi var Azərbaycan gəncliyinə. O ki, qaldı gənclər təşkilatlarına, Azərbaycanda, yəni biz Gənclər Fondunu yaradanda, yəni Gənclər Fondu yaradanda tamamilə yeni bir tərzdə əməkdaşlıq formalarını təqdim etdi gənclərə. Yəni, hər şey onlayn oldu, yəni müasir tələblərə uyğun və maksimal olaraq şəffaflığın təmin edilməsi üçün layihənin qalib olmasına qədər bizimlə, yəni Gənclər Fondu ilə resipientlər, potensial resipientlər arasında heç bir kontakt olmur. Hər şey onlayn vasitəsi ilə həyata keçirilir. Deməli, gənclər və gənclər təşkilatları ilkin olaraq bizim saytda qeydiyyatdan keçirlər, sonra layihə müraciət edirlər, layihə ilə qərar qəbul olduqdan sonra artıq o resipient fondu dəvət olunur, onunla müqavilə imzalanır və o resipient layihənin icrasına başlayır. Gənclər təşkilatlarını qeyd etdiyim kimi bizim saytda təxminən 320 gənclər təşkilatı qeydiyyatdan keçib, onların hər qrant müsabiqəsində müəyyən qədəri layihə qazanır və mən qeyd etmək istərdim ki, bizim müşahidələrimizə görə, yəni və təxmini analizimizə görə Avropada, dünyada gənclər təşkilatlarının, ümumiyyətli gənclər siyasətinin analizinə görə Azərbaycanda həyata keçirilən gənclər siyasəti dövlət tərəfindən, Gənclər və İdman Nazirliyi tərəfindən və Gənclər Fondu tərəfindən və digər qurumlar tərəfindən
Demək olar ki, dünya üçün bir nümunədir. Yəni, bu, mən bunu ona görə demirəm ki, mən Gənclər və İdman Nazirində işləmişəm, indi Gənclər Fondunda çalışıram. Ona görə demirəm, bu həm müşahidələrdir, həm analizdir, həm də eyni zamanda beynəlxalq təşkilatların artıq rəyidir ki, doğrudan da Azərbaycanda gənclər siyasəti artıq elə bir formatdadır ki, ondan nümunə götürmüyorlar. Çünki bu siyasət elə bir formada formalaşdırılıb ki, heç bir insan diqqətdən kənar qala bilməz. Yəni, qalırsa da, deməli, onun öz günahıdır. Mən çox istəyirəm, Fərhad mən, həqiqətən də qeyd etdiniz, Azərbaycan dövlətinin fəaliyyətinin prioritet hissələrindən biri gənclər siyasətidir. Bəs gənclərimiz necə? Buna adekvatlıq göstərə bilirlərmi? Bu həmişə belə olub, amma bəzən böyük nəsil, yaşlı nəsil gəncləri o qədər də bəyənmirlər. Onların fəaliyyətini hər zaman kritika ilə yanaşırlar, tənqidlə yanaşırlar. Amma nəzərə alsaq ki, bu təkcə indiki məsələ deyil, tarixən belə olub. Atalar və oğullar problemi olub. Bəzən tənqidlər eşidirik. Amma ümumilikdə götürsək, Azərbaycan gənci bugün dünya üçün bir çox gözəl bir nümunədir. 25 il öncə müstəqillik qazanmış vətəndaşlarımız var. Təsəvvür edin, bugün Qarabağda vətən uğrunda savaş aparan gənclərimiz müstəqillik dövründə anadan olmuş gənclərdir. Beynəlxalq arenalarda Azərbaycan səsini qaldıran, Azərbaycan həqiqətlərini təbliğ edən gənclər müstəqil Azərbaycanın övladlarıdır. Müxtəlif dövlət qurumlarında, müxtəlif beynəlxalq şirkətlərdə, ölkədə fəaliyyət göstərən müəyyən böyük konsorsiumlarda çalışan müstəqil Azərbaycanın övladlarıdır. Eyni zamanda bilirsiniz ki, Bakı artıq bir beynəlxalq bir tədbirlərin keçirilmə mərkəzinə çevrilmişdir. İstər idman, mədəniyyət, incəsənət, siyasət tədbirlərinə, mədəniyyətlər arası dialoq sayəsində böyük tədbirlərin məkanına çevrilmişdir. Bu tədbirlərin təşkilində birbaşa gənclər iştirak edir və çox müsbət haldır, mən bunu hər zaman qeyd edirəm, bu tədbirin heç biri, məsəl üçün, könüllülərin, gənclərin iştirakı olmadan keçirilə bilmir. Bu tədbirdə iştirak edən hər bir əcnəbi vətəndaşın ilk təəssüratı məhz Azərbaycan gəncindən olur. Çünki onlar hər birisi deyir ki, sizin çox gözəl, böyük potensiala malik gəncləriniz var. Bu da həmən o dövlətin siyasətidir ki, bu cür gənclik formalaşdırılıb. Bunlar həm intellektual baxımdan çox yüksək, eyni zamanda bacarıqları çox yüksəkdir, dil bacarıqları çox yüksəkdir. Yəni, könüllülər arasında artıq, bilirsiniz, gənclər arasında artıq bir dildə danışmaq biraz belə artıq 3-4 dildə danışırlar. Minimum 2 dildə gənclər, 2 xarici dildə danışmağı özlərinə belə bir borc kimi bilirlər. Bu da onu göstərir ki, doğrudan da gənclikimiz artıq dərk edib ki, onlar müstəqil dövlətin, müstəqil inkişaf edən dövlətin vətəndaşıdır. Bu dövlətin gələcəkdə bütün ağrısı, acısı, eyni zamanda qalibiyyəti, uğuru, hamısı onların çiğnənin üzərindədir. Və bunu, bu məsuliyyəti dərk edərək onlar özlərində çalışırlar. Təbii ki, dövlətin üzərinə düşən də məsələ odur ki, o potensialı aşkar eləsin, onun inkişafına dəstək versin. Mənim gəlir ki, bugünkü dövlətimiz, yəni xüsusən cənab prezidentin bu sayda olan fəaliyyəti və dəstəyi, birbaşa ona dəlalət edir ki, gənclərimizin inkişafı üçün hər cür şərait yaradılmışdır. Gəncləri daha çox dırnaq arası deyirsək, qocaltmışıq. Yəni, 29 yaş bizim üçün ən yüksək sensdir gənclər üçün. Ümumiyyətlə, bugün bununla bağlı hansısa bir müzakirələr aparılır mı? Tutaq ki, bəzən təkliflər var artıq ki, bu 35 yaş olsun, bəzən hətta gənc alimlərin yaş senzinin 40-a qədər uzadılması təklifi var. Necə hesab edirsiniz? Ümumiyyətlə, sizin fikrinizi bilmək istəyirik. Düzdür, siz bu təkliflərdə özünüz iştirak eləmişsiniz bu 29 yaş məsələsində. İndi ola bilər ki, o dövr üçün bəlkə də, indi nəzər alaq ki, bizdə Azərbaycanda orta yaş məsələsi də artıb-artıb. Bəlkə ona görə yenidə bu məsələyə qayıtmaq olar. Maraqlı sualdır. Bilirsiniz, mən nazirlikdə çalışanda idarə rəisiydim, gənclər iş üzrə idarənin rəisiydim və elə o qədər can fəşanlıqla bu işə qatılmışdım ki, yaş həddinin müəyyən bir dünya standartlarının salmaq üçün. Onda mən yaşım da düşürdü gənclik yaşına. O qədər əhəmiyyət bəlkə də heç dərk eləmirdim. Amma dünyada belə bir qayda var. Ümumiyyətlə, BMT-nin gənclərlə bağlı yaş həddi
16-25-dir. Avropada orta yaş həddi, yəni dövlətlərin gənclərlə bağlı qanunlarına, müəyyən proqramlarına baxarkən, Avropa İttifaqının proqramlarına nəzər yetirərkən, orada 29-a qədərdir yaş sənci. Amma Azərbaycanda bilirsiniz ki, ilk gənclər siyasəti haqqında qanunda 35 yaşa qədər idi. 16-35 idi. Bilirsiniz, bu əslində bəlkə də insan ümumiyyətlə özünü hiss etdiyi qədər, yəni insan özünü cavan gənc hiss edirsə, yaşına baxmır, o doğrudan da gəncdir. Amma müəyyən bir qaydalar var, müəyyən qanunlarla bunlar tənzimlənir. Məncə, yaş həddinin 35-ə qaldırılması biraz, mən belə düşünürəm ki, hətta o yaş həddinin 29-a qədər olması biraz gənclərə motivasiya verir ki, o yaş dövründə nəyəsə nail olsunlar, dövlətin verdiyi imkanlardan faydalansınlar. Çünki biz onu 35-ə qədər eləsək, məsələn, siz deyirsiniz ki, gənc alimlərin yaş həddinin artırılması. Nəyə görə bizdə 29-a qədər gənc alim olmasın? Əgər biz onu 35-ə qədər eləsək, o 29-a qədər olan motivasiyası onu uzanacaq 35-ə qədər. Bu biraz belə bu məsələyə biraz hər tərəfli yanaşmaq lazım. Məsəl üçün burada təkcə söhbət gənc alimlərdən getmir, gənc ailələrdən gedir. Gənc ailələr məsəl üçün biz o vaxt gənclər siyasət haqqında qanunda təklif vermişdi ki, əgər ailənin bir üzvü 29 yaşa qədərdirsə, yəni o ümumiyyətlə gənc ailə kimi sayıla bilər. Bu və bundan irəli gələn dividendlərdən, dövlətin verdiyi imkanlardan o ailə yararlana bilər, xüsusilə də bu ipoteka məsələlərinə aiddir. Amma ümumiyyətlə mən düşünürəm ki, elə 29 yaş bugünkü reallığa görə, yəni Azərbaycanın həm orta yaş hədd məsələsi, eyni zamanda biz bu arealda, yəni Avropada yerləşmişik, Avropada həyata keçirilən proqramlar var, dövlətimizin açdığı imkanlar var. Biz çox istərdik ki, bizim gəncliyimiz gözləməsin 30-35 yaşını, 29 yaşa qədər artıq öz həyatını müəyyən eləsin, müəyyən bir potensial, müəyyən bir baqaj yıxsın, bu imkanlardan yararlansın, xaricdə və yaxud dövlətdə açılan təhsil imkanlarından yararlansın, eyni zamanda bu ictimai sektorda və yaxud biznes sahəsində yararlansın. Bilirsiniz ki, indi dövlət bu sahədə xüsusi yəni yeni biznes sahələrinin açılmasına güzəşli kreditlər verir. Nəyə görə gənclərimiz, məhz bu yaş kateqoriyasında olan gənclərimiz bu sahədən yararlanmasın? Amma təbii ki, müəyyən çağırışlar da var. Xüsusən, mən bəzən gənc alimlərlə görüşəndə onların bir mənalı iradə olur ki, niyə bizim yaş həddini 35-ə qaldırmırsınız? Məncə, bu məsələ təkcə dövlət səviyyəsində deyil, eyni zamanda ictimaiyyət səviyyəsində müzakirə olunmalıdır. Həm elm sahəsində olan insanlarımız, yəni Elmlər Akademiyası, institutlar bunu müzakirə eləməlidir. Digər tərəfdən, ailə məsələləri ilə məşğul olan Ailə Qadın Komitəsi və yaxud digər qurumlar ümumiyyətlə ictimai bir müzakirələr keçirməlidir və ortaq bir məxrəcə gəlməlidir. Təbii ki, ictimaiyyət hər zaman istəyər ki, bu yaş həddi artırılsın. Amma dövlətin də imkanları, belə deyək də, dövlətin də marağı ondan ibarətdir ki, artıq 29 yaşa yetişmiş vətəndaş müəyyən bir yeni mərhələyə qədəm qoyanda müəyyən bir baqajla, müəyyən bir nailiyyətlərlə keçsin. Azərbaycan gənclər arasında 5-ci kolon varmı? Bax, bu suala mən istəyərdim ki, siz cavab verəsiniz, hər halda gənclər siyasətinin içərisində olan bir şəxs kimi. 25 yaşı var bizim dövlətimizin. 25 il ərzində hardan, haraya gəldiyimiz məhəllə gəlir ki, Azərbaycanın bütün vətəndaşları bilir. Müharibə vətəndaş müharibəsinə az qalmış kimi şəraitdə yaşayan dövlətdən dünyanın ən böyük tədbirlərini keçirdən, eyni zamanda dünyada artıq özünə görə söz sahibi olan, böyük hörmət qazanan bir dövlətə çevrilmişik, iqtisadi baxımından özünü təmin edən bir dövlətə biz çevrilmişik. Bunu təbii ki, mənə elə gəlir ki, bir vətəndaş kimi mən deyim, vətəndaş kimi əhalinin böyük əksəriyyəti bunu dərk edir və təbii ki, böyük əksəriyyəti dərk edir ki, bu elə belə olmur. Yəni, bunun arxasında böyük iradə, böyük inam, böyük bilik, bacarıq durur və təbii ki, bunların hamısı
Ulu Öndər Heydər Əliyevin siyasi hakimiyyətə gəldikdən sonra, yəni ikinci dəfə siyasi hakimiyyətə gəldikdən sonra başlanan bir prosesdir. Cənab Prezident bu yaxınlarda bir çıxışı zamanı, yəni gənc, xüsusən gənclərlə görüşü zamanı qeyd elədi ki, əgər Ulu Öndərin ikinci dəfə hakimiyyətə gəldiyi dövrdə ilk illər stabilliyin yaradılması dövrüydü. Yəni, ölkədə vətəndaş qarşıdurmasının aradan qaldırılması, xarici düşmənə qarşı, yəni Azərbaycanın, yəni xarici düşmənin torpaqlarının işğal edilməsinə qarşı Azərbaycanın fəaliyyəti. Bu sayədə Azərbaycan artıq Ulu Öndər hakimiyyətə gəldikdən sonra artıq düşmən də gördü Azərbaycanın gücünü. Yəni, ordu formalaşdırıldı tez, qısa bir zamanda və artıq Azərbaycan ordusu öz sözünü deməyə başlamışdı. Yəni, sonrakı dövr isə inkişaf dövrü idi və biz hal-hazırda, yəni son cənab prezidentin hakimiyyətə gəldikdən sonra Azərbaycanın nə sürətlə, hansı sürətlə inkişaf elədiyini canlı şahidi olmuşuq. Mən belə hesab edirəm ki, Azərbaycan gəncliyi də bunu bilir, dərk edir. O ki, qaldı 5-ci kolona deyirsiniz, əgər 15-20 nəfər, 30 nəfər 5-ci kolon sayılırsa, yəni məncə o qədər də ciddi qəbul eləmək düzgün olmazdı. Çünki təbii ki, hər zaman müxtəlif düşüncəli insanlar olur. Yəni, ola bilməz ki, hamı eyni cür düşünsün. Bu, ola bilsin ki, kimsə fərqli düşünür. Amma mənə elə gəlir ki, mən dediyim bu 20 nəfər, 30 nəfər, 50 nəfər gənc, onların marağı tamam başqadır. Yəni, onların söhbət burada ideologiyadan getmir. Təbii ki, onların ideoloji baxımından desək, ideoloji baxımından Azərbaycan gəncliyi bugünkü dövlətinə, dövlət başçısına inanır, ona arxalanır və sonuncu hadisələr, aprel ayın əvvəlində baş verən cəbhə bölgəsində baş verən hadisələr göstərdi ki, Azərbaycan gəncliyi bir nəfər kimi cənab prezidentin arxasındadır. Yəni, biz cənab prezidentə inanırıq və onun siyasətinə tamamilə dəstək veririk. Amma o qeyd etdiyim o bir qrup gənc, onların marağı tamam başqadır. Onlar müəyyən, çox təəssüf ki, müəyyən dairələrin təsiri altına düşüblər. Böyük əksəriyyəti dərk edir ki, onlar təsir altına düşüblər və onlarla müəyyən söhbətlərdən sonra, görüşlərdən sonra artıq fikirlərini də dəyişirlər. Amma eləsi də var ki, onlar artıq, onları elə bil ki, o qüvvələr biraz özlərindən asılı vəziyyətə salıblar və artıq çıxılmaz bir şəraitdə onlara təsir göstərirlər. Yəni, bu gənclər təsir altında qalır. Təbii ki, mən bir gənc kimi, bir Azərbaycan vətəndaşı kimi istərdim ki, onlara deyim ki, yəni Azərbaycan dövləti, Azərbaycan Respublikasının prezidenti hər bir Azərbaycanlının prezidentidir. Yəni, ona görə heç vaxt gec deyil öz dövlətinə sadiq olmaq, dövlət başına sadiqliyini nümayiş etdirmək və mən hesab edirəm ki, hər zaman Azərbaycan dövlətinin bütün strukturları, bütün qurumlar həmən o gənclərə açıqdır. Onlar, bilirsiniz, Ulu Öndər bir dəfə gənclərlə görüşdə çox gözəl qeyd eləmişdir ki, hakimiyyətə müxalifətdə olmaq olar, amma millətə, dövlətə, xalqa müxalifətdə olmaq olmaz. Mən də o gənclərə üst tutub deyirəm ki, yəni xalqa, öz millətinə, öz dövlətinə müxalifətdə olmaq olmaz. Bugünkü hakimiyyət isə Azərbaycan xalqının, Azərbaycan millətinin iradəsini ifadə edən bir xalqdır və bugün Azərbaycanda dünyanın heç bir yerində olmayan dövlət, hökumət, hakimiyyət və xalqın vəhdəti var. Fəhətman, gən etiraf edək ki, bəzən biz özümüz də tərəfdaraq ki, gənclər daha çox Avropaya inteqrasiya etsin. Çünki bu, bir millətin, bir dövlətin inkişafı üçün bu vacib bir göstəricidir. Ancaq bəzən olur ki, bizim bəzi gənclərimizin Avropaya inteqrasiyası əks effekt verir. Yəni, onların ideologiyasında, onların düşüncəsində dövlətçilik bir balaca arxa plana keçir və belə deyək, bu bizim Azərbaycanın əleyhinə işləyir. Bax, bunlarla, bu gənclərlə deyək deyək, bundan sonra işləri daha necə qurmaq lazımdır ki, yəni, bugün Avropaya təhsil dalınca gedən, təzədən orada tutar ki, iş güc quran insanlar üçün birinci növbədə dövlətçilik onlar üçün əsas belə deyək, amil olsun. Bilirsiniz, mən məsəl üçün artıq gənclər siyasətində 98-ci ildən, yəni gənclər təşkilatlarında olmuşam, sonra nazirlikdə çalışmışam.
Bizim xaricdə təhsil alan, xaricdə yaşayan insanlarla xüsusi dövlət proqramlarımız var idi. Bilirsiniz, müəyyən tədbirlər keçiririk, mütəmadi olaraq görüşlər keçiririk. Mən yadımdadır, bir dəfə bir tədbirdə çox maraqlı bir hal baş verdi. Deməli, Azərbaycanın ünlü bir incəsənət adamlarından biri çox gözəl bir xalq mahnısı ifa elədi səhnədə. Zalda da hardasa bir 600-700 gənc əyləşmişdi. İnandırım sizi ki, o xalq mahnısının ilk notlarından həmin bu gənclər səhnəyə axındı və başladılar o səhnədə Azərbaycanın belə, bilirsiniz, rəqs elədilər, milli rəqs elədilər. Yəni o qədər təsirli bir səhnə idi ki, birinci sırada əyləşən insanların hamısının o sevincdən, o qürurdan gözləri yaşardı ki, bu gün Azərbaycanın gənci öz vətəninə, torpağına, xalqına bu qədər bağlıdır. Mən hesab eləməzdim ki, bu siz qaldırdığınız məsələ çox ciddi böyük problemdir. Çünki o gənclərin böyük əksəriyyəti vətənə qayıdır, Azərbaycana qayıdır, burada çalışır, dövlətin inkişafı üçün müəyyən tədbirlərdə iştirak edirlər, dövlət qurumlarında, özəl şirkətlərdə çalışırlar. Mən düşünürəm ki, bəli, var belə insanlar, təbii ki, var. Amma bu da görünür biraz onların özlərini dərk eləmək üçün, vətəndaş kimi, bir azərbaycanlı kimi özlərini dərk eləmək üçün müəyyən vaxt tələb edir. İnsanlar biraz, yəni xüsusən də Sovet dönəmində böyümüş insanlar, onlar müstəqilliyin ilk dövrlərində çətinliyi nədir onu yaxşı gördülər. Yəni həqiqətən çox hiss elədilər. Amma sonrakı dövrdə böyümüş insan gəncliyimiz biraz Azərbaycan rahat dövrünə düşdü. Biraz ərköyün böyüdülər. Bəli, biraz ərköyün böyüdülər. Onların da müəyyən bir qismi ola bilsin ki, bəzi məsələlərlə razılaşa bilmirlər. Amma müəyyən bir vaxt keçdikdən sonra onlar özləri də artıq böyük dəyişikliklərin şahidi olurlar. Əgər biz bugün Bakıdan Qazağın ən uzaq kəndi, yəni Bakıdan ən uzaq kənd, ikinci Şıxlı səhv eləmirəmsə, kəndinə qədər gedirsə və hər tərəfdən rahat yollar, inkişaf edən şəhərlər, qəsəbələr görürük, işləyən insanları görürük, kənd təsərrüfatında çalışan böyük şirkətləri görürük, inkişafı görürüksə, təbii ki, buna sevinməmək olmur. Məncə, bu biraz zaman alacaq. Çünki gənclər hər zaman maksimalist olur. Gənclik dövründə siz də yəqin ki, hər şeyin yaxşısını, hər şeyin birincisini olmaq istəmirsiniz. Və olmayanda bəzən biraz məyusluq düşür insanın üzərinə. Amma burada böyük iradə, böyük inam və həmən o millilik, millətə, dövlətə, xalqa, torpağa bağlılıq məncə biraz üstün gəlməlidir. Qlobalaşan dövrdə vətənpərvər insan yetişdirmək çox çətindir. Həqiqətən çox çətindir. Yəni, indi sərhədlər yoxdur, informasiya çox azaddır, insanlar bir saniyənin ərzində istənilən məlumatı ala bilir. Amma bununla belə, aprelin 2-sindən 4-nə qədər, 5-nə qədər, 6-nə qədər baş verən hadisələrdə biz gördük ki, Azərbaycan gəncliyi nə qədər vətənpərvərdir. İnsanların gəncliyin qabağını almaq olmurdu. Yəni, hər kəs deyirdi, öz vətən uğrunda özünü şəhid eləsin, geçsin cəbhədə vurursun, öz səsini qaldırsın. Bu bir daha göstərdi ki, baxmayaraq ki, indi artıq bilirsiniz, milli məsələlər, vətənpərvərlik məsələləri ikinci plana keçən bir dünyada belə bir proses var. Çünki artıq qeyd etdiyim qlobalaşma dövrüdür. Bizim gəncliyimiz o müstəqilliyin 25 ilinin dadını çıxarıb, yəni onun belə deyək, o öz torpağının, öz elinin, öz obasının, öz xalqının qədrini bilir və bunun uğrunda hətta canından keçməyə hazırdır. Təşəkkür edirəm, Fərhad müəllim, verilişimizə gəldiyiniz üçün bir daha. Mən bu gənclər siyasətində çox pesimistəm, çünki Azərbaycan dövlətinin, Azərbaycan prezidenti cənab İlham Əliyevin gənclərlə bağlı siyasətində onun siyasi iradəsi ortaqdadır və bugün Azərbaycan dövlətinin yürütdüyü siyasət daha intellektli gəncin yetişməsinə xidmət edir və hesab edirəm ki, bugün Azərbaycan gəncliyi həqiqətən də tam bütöv bir ordu şəklində yetişmiş bir gənclikdir və Azərbaycan dövlətçiliyinin inkişafında özdən çox böyük töhfələrini verir.
Təşəkkür edirəm. Sağ olun, çox sağ olun. Mən sizə təşəkkür edirəm dəvət etdiyiniz üçün. Bizim gəncliyimiz hələ Ulu Öndər demişkən Azərbaycanın gələcəyi gənclərdir. Bizim gəncliyimiz hər zaman olduğu kimi Azərbaycanın dövlətinin inkişafında, dövlətçiliyin inkişafında və ümumiyyətlə Azərbaycan dövlətinin, xalqının dünyada səs salmasına, yəni günəş kimi parlamasında öz sözünü deyir və deyəcəkdir.